Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xəbər verdiyimiz kimi, xalq artisti Frəngiz Mütəllimovanın qardaşı İlham dünyasını dəyişib. Axşam nöqtəzi açıqlama verən aktrisa göz yaşlarını saxlaya bilməyib. 2012-ci ildə qardaşım ürəyindən əməliyyat olundu. Həmin vaxt çox stres yaşadım. 2013-cü ildə isə özüm beynimdən əməliyyat olundum. Bu yaxınlarda xaricə oğlunun yanına getmişdi. Getdi, nəvələrini gördü. 2 həftə əvvəl Bakıya gəlib. Həyat yoldaşı deyir ki, yatdı, oyanmadı. Bilmirik səbəb nədir. Ekspertizaya verilib, ondan sonra bilinəcək. Qardaşım mənim tək dayağım idi, deyə Frəngiz Mütəllimova söyləyib.